Həkimlik həyəti çəkib çıxanların hamısını, demək polis şöbəsinin xidmət işləri üzrə rəis babinin, həmin sahəyə baxan sahə müvəkkili, həmin sahəyə baxan cinayət axtarışı əməliyyat müvəkkili və İspalkomlarda xüsusi komissiyalar da var, nəzarətə götürüldü. Çalışırlar, yox, təmin edirlər onları işlə. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamı Emin sizinləyəm. Bugünkü qonağım isə keçmiş polis rəisi Mahmud Hacıyevdir. Mahmud müəllim, xoş gördük sizi. Çox sağ ol. Təşəkkür edirəm. Mahmud müəllim, mətbuatda gedən bir statistika diqqətimi çəkdi. Məlumata görə 2019-cu ildə hüquq mühafizə orqanları tərəfindən 3 ton 317 kilogram, 2020-ci ildə isə 3 ton 758 kilogram narkotik vasitə və psixotrop maddə dövrədən çıxarılıb. Ancaq cari ilin 10 ayında 5 ton 880 kilogramdan çox dövrədən çıxarılıb. Baxın, ötən illərə nisbətdə bu il 10 ay ərzində 2 tondan çox narkotik vasitə və psixotrop maddənin bu qədər artması sizcə nə ilə əlaqədardır? Ölkədə nə baş verir ki, bu qədər narkotik vasitə dövrədən çıxarılır? Buna çox incə yanaşmaq lazımdır. Nə mənada? Bir mənalı yanaşmaq olmaz. Yəni, belə əhval oraya yaranmasın ki, yüksək dərəcədə inkişaf gedir narkomaniyada. Onunla əlaqədar bu qədər dövrədən əvvəlkilərlə münasibətdə narkotik maddə çıxarılır. Elə deyil. Burada bir neçə kontekstlə yanaşmaq lazımdır. Birinci kontekst nədir? Siz kütləvi informasiya vasitələri olaraq siz də və ictimaiyyət də bilir ki, axırıncı bir iki ildə hüquq mühafizə orqanlarının rəhbərliyində dəyişiklik oldu. Yəni dövlət təhlükəsizlik xidməti, keçmiş internet rəhbərliyi, polisin rəhbərliyi, prokurorluğun rəhbərliyi dəyişdi. Hüquq mühafizə orqanlarının rəhbərliyində dəyişiklik olanda, əgər onlar mübarizəni düzgün yolunda qururlarsa da, cinayətlərə qarşı mübarizədə müsbət nəticələr olur. Narkotik, narka biznes fəaliyyətindən məşğul olanlar da cinayətkarlardır və onlara da qarşı mübarizə də bu cinayətkarlara qarşı mübarizənin bir növüdür. O da cinayətin bir növüdür. Yəni bu rəhbərliyin dəyişilməyi mütləq qaydada mübarizənin dəyişilməyinə də təsir edir. Yəni mübarizə kəskinləşdi. Onu demək istəyirəm. Hər hansı bir cinayət tərkibli əmələ qarşı mübarizə kəskinləşəndə mütləq qaydada bu 2-2-dür, bu aksiomadır. Əvvəlkilərlə müqayisədə həmən cinayət tərkib əməllərdə artım olur. Yəni, bu da sırf haradasa bir çox məqamlarda onunla əlaqədərdir. İstər polisin ona qarşı mübarizəsi, istər prokurorluq orqanlarının ona qarşı nəzarət edərək mübarizəsi, istər dövlət təhlükəsizlik xidmətinin həmən əməllərə qarşı mübarizəsində müsbət yöndə dəyişiklik oldu. Onunla əlaqədərdə həmən cinayət tərkib əməllərdə artım oldu. Bu artım da nəyə gətirdi, çıxartdı? Məsələn, siz qeyd elədiyiniz öz sualınızda ki, əvvəlki ilə müqayisədə 2 ton artım var. Baxmayaraq ki, il tamam deyil, 10 ay ərzində. İndi 2 ilə üstünə gəlsə, demək bu artım biraz da artacaq. Yəni, bu sırf bu kontekstlə yanaşmaq lazımdır. Mahmud müəllim, deyirsiniz ki, rəhbərliyin dəyişməsinin əlaqədərdir. Amma rəhbərliyin dəyişməsi 2 il öncədən məncə irəliyə təsadüf edir. Yəni, mən 2019-2020-ci ili nəzərə çatdırdım. Yəni, çox uzaq keçmişi qeyd etmədim. O baxımdan maraqlıdır ki, yəni, ötən illə bu ilin arasında 2 tondan çox fərq var. Bəli. Yəni, bu çox böyük, belə deyərdim, təəssüf doğuracaq statistikadır ki, gənclərimizin bundan istifadəsi çoxluğunu göstərir. Bu ölkədə nə dərəcədə narkomaniyanın yayılmasını göstərir. Mən onu qeyd eləmək istəyirəm ki, yəni ki, yenə deyirəm ki, əvvəlki illərdə də həmin səviyyədə olub. Mübarizə artıb. İntası rəhbərlik dəyişəndə həmin andan, həmin aydan o mübarizənin artımı, kəskin mübarizə aparmaq özünü göstərmir ki, bu aylarla, illərlə gedir. Yəni, bir rüb, iki rüb, üç rüb gedir. Yəni, rəhbərlik dəyişəndə elə həmən gündən, həmən aydan onun dəyişilməyi özünü hiss elətdirmir cinayətkarlaş mübarizədə. Niyə? Niyə? Sual verə bilərsiniz ki, niyə? Ona görə ki, əvvəl o rəhbərlik dəyişir. O, orada bir infrastruktur dəyişiklikləri aparır. Kadr, gələcəm indi o məsələn üçün. Kadr islahatları aparır, kadrları dəyişir, yer dəyişmələr eləyir. Bəzi işçilər vəzifəsindən çıxır, bəzi işçilər
pensiya təqaidə göndərilir və s. və əlaxırı. Yəni, haradasa 5, 6, 7, 8 ay bəhbərlik dəyişəndə həmən strukturda bu cür islahatlar gedir. Yəni, bu cür islahatlar gedə-gedə o saat mübarizənin kəskinləşməyi özünü görsətmir. Həmən islahatlar qutarandan sonra, bəlkə də bir il çəkir o islahatlar. Həmən islahatlar qutarandan sonra onların yerinə gələn kadrlar özünü doğruldurmu və mübarizəni nə yönümdə qururlar? Düzgün mübarizə aparırlarmı? Yəni bu formada artıq özünü göstərir ki, bəli, həmən cinayət tərkibatlarında artım var, dövriyyədən çıxarılmış narkotiklərin miqdarında da artım var. Məsələn, mən sizə bir misal çəkirim. Sual oluna bilər ki, misal da çəkirim. Bir misal çəkirim, tutalım. Əvvəl narkomaniya, narkobiznesə qarşı baş idarə var idi. Məsəl üçün, Vilayət Heyvazov təzə nazir gələndən sonra istər şəhərə baxan narkomaniya və narkobiznesə qarşı mübarizə şöbəsinin, istər ümumi respublika nəzarət edən narkomaniya və narkobiznesə qarşı mübarizə baş idarəsinin rəhbərliyində dəyişiklik elədi. Yəni, şəhərin cinayət axtarışı idarəsinin rəhbərlik səviyyəsində dəyişiklik elədi. Yəni, bunlar çox müsbət yönümdə olan dəyişiklikləri idi. Bunlar da öz təsirini həmin ay, həmin dəqiqə göstərmir. Yəni, müəyyən məqamlarda göstərdi. Yəni, onların hər üçünü, bu sadaladığım vəzifədə oturanların hər üçünü cənab Vilayət Heyvazov oturaq işə göndərdi. Onlar əvvəllər də oturaq işdə işləyirdilər, yəni kabinet işində işləyirdilər. Əməliyyat işində o qədər səriştəsi olmayan adamlar idi. Ancaq bir şey diqqətinizə çatdırım, Mahmud müəllim. İnsanlarda istimaiyyət nümayəndələrindən bu cür fikirlər eşidirik ki, bu narkotik vasitələrin və psixotrof maddələrin ölkədə geniş yayılmasında elə gömrük xidmətinin, sərhəd xidmətinin, eyni zamanda hüquq mühafizə orqanlarının, əməkdaşlarının əli ilə bu vasitələr yayılır. Bəziləri, hətta mən müsahibə aldığım insanlar var ki, deyirlər ki, elə bu dövlət məmurları bir tərəfdən buna qarşı mübarizə aparır, eyni zamanda bunun yayılmasını stimullaşdırır. Bu iddialarla, bu fikirlərlə nə dərəcədə rahatsız? Aydın məsələdir ki, narkotik maddələr, psixotrof maddələr, triyək, kokain, gerayin və s. və yaraqlar, bunlar Azərbaycanda istehsal olunmur. Bu aydın məsələdir. Bu xaricdən gətirilir. Əgər xaricdən gətirilirsə də əsas rol oynayan buradadır. İrandır, Rusiyadır, nə bilim, Orta Asiyada olan sərhədlərimizdir. Yəni, buradan keçir. Əgər bunlar buradan keçirsə və Azərbaycanda dövriyyədə 3 tona yaxın narkotik maddə dövriyyədən çıxarılırsa, aydın məsələdir ki, burada haradasa kömürükmü, sərhəd xidmətimi, haradasa, yəni bunların nəzarətindən, bunların diqqətindən yayınıb bunlar keçirdirlər bunları. Bunlar, yəni diqqətindən yayına bilərmi ki, maraqlıdır o zaman sual olunur. Bunlar paraşütlə tüşmürlər ki, yəni bu haradasa oradan keçir, sərhəddən keçir. Sərhəddən ki, amma bu bir növ yanılma. İkinci növ yanılma ki, hüquq mühafizə orqanlarının da bunda əlbirliyi var, bunun artımında. Mən elə deməzdim. Çünki əgər tutalım, ən çox narkomaniya, narkobiznesə qarşı mübarizə aparan polis orqanlarıdır. Əgər polis orqanları da harasa diqqətsizlik eləsə və yaxud da başqa bir iş görsəydilər, onda bu qədər artım olmazdı, bu qədər həbs alınan olmazdı, bu qədər dövriyyədən çıxarılan narkotik maddə də olmazdı. Yəni ki, bunlar öz mübarizəsini aparır. İndi aydın məsələdir, 5 barmağın 5-də biri olmaz. Bütün orqanlarda yaxşı işçi də var, təmiz də var, pis də var. Peşəkarı da var, təhsillisi də var, qeyri-peşəkarı da var. Yəni, bunu yönündən də yanaşmaq lazımdır. Hər yerdə var bu. Amma qalan qaldı ki, bu sərhəddən keçir də. Sərhədə də nəzarət edən kimdir? Kömürükdür, sərhəd qoşunlarıdır. İndi, yəni, bu yönündə yanaşmaq lazımdır. Mahmud müəllim, narkotik vasitə və psixotrop maddələr gömrükdən sərhəddən keçir. Ancaq bu ilki statistikada cari ilin 10 ayı ərzində 782 hektardan çox sahədə narkotik tərkibli bitkilər yabanı halda bitdiyi qeyd olunur. Yəni, maraqlıdır ki, bu bitkilər 782 hektar sahədə yabanı halda bitə bilərmi? Səhv etmirəmsə, 782 hektar sahədə 173 tondan çox narkotik tərkibli bitkilərin məhv olunduğu deyilir. Bax, bu halda maraqlıdır. Necə ola bilər ki, bu yabanı halda bitir, bunu insanlar becərir, himayə olunur yoxsa? Onu biraz dəqiqləşdirir, ton olmaz. Çünki o otalında bitən bitkilərdir. Yəni ki, keçmişdə Azərbaycanda ancaq onlar var idi. Yəni bu haradasa ot halında marihuana deyirik, nəşə deyirik. Yəni ot tərkibli narkotik bitkilərdir. Onunla nə qədər yaxın deyirsiniz? O yabanı halda da bitə bilər. Yəni haradasa onun öz nə tərdiyim o toxumlar düşən ilin müəyyən fəsilləri olur. Elə bilə kiminsə təşəbbüsü ilə də bitə bilər.
İndi bunu yabanı halda müktif, kimisə təşəbbüsünlə müktif, himayədarlığınla müktif, ona qarşı da kifayət qədər mübarizə gedir. Yəni biz tez-tez eşidirik ki, nə qədəri məhv olundu, neçə adamlar həbs alındı. Yəni ki, bütün ərazini yuxarıdan peyçinə, ancaq bu yabanı halda bitən narkotik tərkibli otlarla əlaqədar nəzarət eləmək hər gün, hər saat, hər dəqiqə bu mümkün olmayan bir şeydir. Yəni bu məlumatlar gəlir, informasiyalar gəlir və həmin məlumatlar əsasında tədbir keçirilir, məhv olunur və yaxud da kimlərsə məsuliyyət əzab olunur. Yəni bunu hardasa belə nətər deyim, belə bir inanılmaz da çıxar ki, deyək ki, yox, gündəlik hər saat buna nəzarət olunur. Həmən bitkilərə, meşə ərazilərinə, həyatyanı sahələrə gərək tez qarşısını alaydılar. Bu mümkün olmayan şeydir. Elə qeyd etdiyim kimi 173 ton, 373 kilogram çəkidə olan bir bitki məhv olunub. Bəli. Yəni, bu, çox böyük rəqəmdir. Böyük rəqəmdir. İndi bu qədəri məhv olunubsa, siz tonla bunun misalını çəkdiniz. Demək, etiraf eləmək lazımdır da, nə var indi biraz Səmurov düzgün demək lazımdır. Bunu 3 tona yaxın məhv eləyibirsə, demək buna qarşı mübarizə gedir də. İndi olardı ki, yazılardı ki, yarım ton, 700 kilo, 800 kilo. Bu 3 ton Azərbaycan balaca ölkədir, o qədər böyük ölkə deyil Azərbaycanda. Bakıda, Asqıranda, Qazaqda, Balakəndə, Astarada iş edilir. Yəni ki, kim nə işlə məşğuldur, hamı bilir. Yəni kifayət qədər məlumat əldə olunur, ondan sonra tədbir görülür. Mahmud müəllim, bir başqa məsələyə diqqətinizi çəkmək istəyirəm. Prezident administrasiyasının qarşısında tərtər işində zərər çəkmişlərin qohum əqrəbaları aksiya keçirdilər. Onlar tərtərə ədalət şüarı ilə çağırışlar edirdilər. Yəqin ki, mətbuatı izləyirsiniz, tərtər işinlə bağlı məlumatınız var. Tərtər işinə ədalətli qiymət verilib mi sizcə? Valla tərtər işinə qədər kifayət qədər mən də məlumatlıyam. Əsas məlumatlarım hardandı? Kütləvi informasiya vasitələrindən, bir də ki, hərbidə qulluq eləyən dostlar, tanışlar var söhbətlərdən. Başa düşürəm ki, belə bir nətər deyim, bizə baş uzalığı gətirməyən, belə bir utans gətirən belə bir hadis olub, belə bir istintak edib. İndi onunla da qədər böyük bir nətər deyim, ajiyataş haqqı yaranıb. İstər kütləvi informasiya vasitələrində, hər də səhvlənməsədə, Avropa Şurası Avropa Məhkəməsində qarışıb bu işə. Əgər səhv eləmirəmsə də. Əgər belədirsə də bu işin ən real tərəfini, ən düzgün tərəfini, ən açıq tərəfini həmin sistemdə, yəni hərbi prokurorluqda işləyənlər daha yaxşı bilər. O işin istintaqında, əməliyyatında iştirak edən hərbiçilər mi deyim, prokurorluq üzrə deyim, onlar daha yaxşı bilər. Biz də məlumatlar toplayırıq, işləyirik oradan buradan. İndi belə rəyə gəlmək olar ki, mənə belə gəlir ki, mən eşitdiyimə görə bu işin istintaqını təzələyirlər. Ya təzələyiblər, ya təzələmək fikirləri var Respublika rəhbərliyi səviyyəsində. Əgər belədirsə də, onda belə qiymət olar ki, demək istintaq düzgün getməyib. Daha haradasa bu işgəncə alanlarını, eşitdiyimizə görə ölümlə nəticələn faktlar da olub. Bunlar da haradasa düzgün getməyib. Əgər düzgün getməyibsə, istintaq təzələnəndən sonra inanmıram ki, növbəti istintaq vaxtı həmin istintaqçılar və əməliyyatçılar həmin səhvləri bir də yol versinlər. Yəqin ki, mətbuatdan izləmişsiniz, bu məsələ ilə əlaqədar hərbi prokuror Xanlar Vəliyev öz mövqeyini bölüşmüşdü. Ötən ay səhv etmirəmsə, o 101 insanın işgəncə gördüyünü qeyd etmişdi bu hadisə ilə əlaqədar. Baxın, hərbi prokuror bu məsələni özü belə etiraf edirsə, bu hadisə ilə bağlı, bu işlə bağlı yenidən istintaq aparılmalı deyilmi? Bizim bunu Avropa məhkəməsinə çıxartmağa bir lüzum var idi mi? Əgər hərbi prokuror, Respublikanın hərbi baş prokuroru bunu etiraf edirsə və deyirsə ki, səmimi olaraq 101 nəfərə yaxın insan işgəncə altında olub istintaq vaxtı, aydın məsələdir bu istintaqın təzələnmək üçün bu böyük şərtdir, böyük faktdir. Yəni bu istintaqa nəzarət edən baş prokuror özü etiraf edir bunu. Yəqin ki, bu mənə belə gəlir ki, istintaq təzələnəcək. Təzələndən sonra da ki, obyektiv aparılmağına mənim şübhəm yoxdur. Yəqin ki, obyektiv aparılacaq. Çünki bir dəfə olar da səhv mi deyim, qərəzlik mi deyim, negativ hallara yol vermək mi deyim, bu bir dəfə olar da. İnanmıram ki, növbəti istintaq aparan istintaqçılar da belə hərəkətlərə yol versinlər. Bu hərbiçilərə daha çox
Rusya meyilli hərbçilərin işgəncə verdiyi deyilir. Siz ümumiyyətlə bu fikirləri qəbul edirsinizmi ki, hərbidə, müdafiə nazirliyində Rusya meyilli qüvvələr çoxdur? Bilirsiniz, bu istintaqın gedişatı dediyiniz bu sual və həmən suala dəqiq münasibət ancaq istintaqın gedişatında istintaqı və əməliyyatı aparan, yəni əməliyyat içində qrupun hissəri daha yaxşı qiymət verə bilər. Bizim kənardan belə bir şeyə qiymət verməyimiz bu qeyri-səmimi olardı, düzgün olmazdı. Çünki onlar daha yaxşı bilir kimlərdir, niyə veriblər, nəyə. Yəni, bunlar hamısı istintaqın gedişatında, əməliyyat işinin gedişatında ortalığa sınır aydınlaşan məsələlərdir. Onlar daha yaxşı bilir. İndi yenə deyirəm ki, mən şəxsən ümidliyəm ki, növbəti istintaq təzələnsə və növbəti əməliyyat istintaq qrupu yaradılsa, inanmıram, onlar təzələn bir də belə səhvlərə yol versinlər. Səhv deyəndə ki, burada səhv demək olmaz, bu səhv deyil. Səhv bu ehtiyatsızlıqdan olur, hardasa biraz məsuliyyətsizlikdən olur, hardasa savadsızlıqdan olur. Yəni, bunların elədiyi əməllər artıq cinayət təhkil əməldir. İşgəncə qəsdən törədilən cinayət təhkil əməldir. Mahmud müəllim, başqa bir məsələyə də diqqətinizi çəkmənizi xahiş edirəm. Bilirsiniz ki, bu günlərdə zəfərlə əlaqədar xeyli sayda məhkum əhv olunur. Siz azadlığa qovuşanlarla bağlı, əhv olunanlarla bağlı nə deyə bilərsiniz? Əvvələ əhv qanunu haqqında onu demək olar ki, yəni insanların azadlığa çıxması, ailəsinə qovuşmağı, yaxınlarına doğmaları qovuşmağı müsbət aldı. Humanist addımdır, rəhbərlik səviyyəsində verilən. Təsir onların əhv qanunundan çıxanlar kimlərdir? Məsəl üçün, kimlərə şamil olundu? Və onlar gələcəkdə öz hərəkətlərində, öz həyat tərzlərində bir də belə bir cinayət təhkimə yol verə bilərlərmi? Yəni, bu nöqtə nəzərdən yanaşanda son illər, son axırıncı əhv qanunu demirəm, ümumiyyətlə son illər, son 2-3 ildə verilən əhv qanunlarında istər ictimaiyyət tərəfindən, istərsə hüquqşünaslar tərəfindən yanaşma bir mənalı deyil. Yəni, bir mənalı yana. Niyə bir mənalı deyil? Məsələn, mən sizə bir misal çəkimdir. Son dövrlərdə verilən əhv qanunlarında siz özünüz də yaxşı bildiniz ki, 2-3 il bundan öncə Azərbaycanda dövlət məmurlarının, bir də ki, icra başçılarının, dövlət məmurlarının, vəzifəli şəxslərin, bəzi deputatların korrupsiya ilə, rüşvətxorluqla, dərəduzluqla məşğul olmaqları pik həccə çatmışdı. Pik həddi. Həmən ərəfədə, yəni 2-3 il öncə, elə söhbətimizin əvvəlində mən qeyd elədim ki, prezident tərəfindən böyük mühafizə orqanlarının rəhbərliyində dəyişiklik oldu. İstər prokurorluqda, istər dövlət təhlükəsizlik xidmətində, istər polis sistemində. Yəni bu dəyişiklik bu korrupsiyaya qarşı, rüşvətxorluğa qarşı mübarizəni kəskinləşdirdi. Yəni dövlət məmurlarının həmin əməllərinə qarşı mübarizə aparıldı və hamı da bildi, ictimaiyyət də bildi ki, Rabitə və Texnologiya Nazirliyinin, Mədəniyyət Nazirliyinin, Milli Təhlükəsizlik Nazirliyinin, Xarici İşlər Nazirliyinin və s. icra başçıları, icra hakimiyyətinin memarları və s. dövlət məmurları, yəni rüşvətxorluqla korrupsiya məşğul olan bir qisim çoxlu dövlət məmurları həbs edildi. Prokurorluğun, polisin, dövlət təhlükəsizlik xidmətinin apardığı əməliyyat işləri nəticəsində. Sonradan onlar kütləvi informasiya vasitələrində, bəyanatlarında qeyd elədilər ki, onların əməllərində çoxlu sayda cinayət təhkili maddələrin əməlləri var. Hamısına 4, 5, 6, 7 maddə ilə məhkum olunan belə şəxslər bulunur. İndi onlar məhkum olunandan, tutulandan, əməliyyat işləri tutulandan sonra o yerdə qalan, demək olmaz ki, yerdə qalan o dövlət məmurları ki var idi, onlar bunlar kimi deyirlər, təmiz işləyirdilər. Onlar da bunlar kimi işləyirdilər. Yəni ki, bunların bir növ tayları da onlar idi. Onlar özlərinə yığışdırdılar. Yəni əməllərini biraz yığışdırdılar. O tutulanlara baxıb, həbs atılanlara baxıb, biraz elə bir o negatif fəaliyyətlərindən geri çəkildilər. İndi bunlar son illərdə dediyim o əflə əlaqədar, bunlar da əflə çıxırlar. Yəni ki, bu sadaladığım o nazirlikdən tutulan dövlət məmurları, icra başçıları, memarlar və s. və ya daxilə. O nöqtəyə nəzərdən yanaşanda ictimaiyyət tərəfindən, hüquqşünaslar tərəfindən bir mənada qarşılanmır. Yəni, niyə ədalətlilik gözlənilmir fikirlərinizdən belə başa düşür? Bəli, niyə bir mənada qarşılanmır? Bilirsiniz, bunlar hamısı 10 il, 15 il, 18 il məhkum olunmuş adamlardır. Bunlar 1 il, 2 il yatırlar, milyar, bunlar dövlətin onurğa üstünü olan iqtisadiyyatına böyük zərbə vurublar. Çox böyük zərbə vurublar. İndi bunlar 1 il, 2 il türmə həyatı, sahə əmək düşərgəsi həyatı keçirdəndən sonra çıxırlar. Bunlar 100 milyonlar ölkənin, yəni bu ictimaiyyətin, deyək gələ, dövlətin pulunu mənimsəyiblər, dağıdıblar, yiyiblər, yəni oğurlayıblar.
İndi bir iki yatandan sonra çıxırlar, bunların hamısı 100 milyonlarla pulları var. İstər ölkə daxilində, istər ölkə xaricilərində öz yüksək səviyyədə həyatlarını sürəcəklər. Bu mənada bunlar o qədər də bir mənalı qarşılanmır. Mən sizə bir misal çəkim. Məsəl üçün, Çin özünüz bilirsiniz ki, elə bir dövlət küsat Amerika ilə rəqabət aparır, dünya meydan oxuyan dövlətlərdən biridir. Ən çox da iqtisadiyyat sahəsində. Çində belə məmurları güllələyirlər. Axır vaxtlarda bir neçə dəfə olub, Çin 20 il bundan əvvəl orada da dövlət məmurları korrupsiya rüşvətxorluğa qurşanmışdı. Çinin indiki dövlət başçısı və əskiyə gələndə onun mərkəzi kütləvi informasiya vasitələrinə belə bir intervyu vermişdi ki, biz rüşvətxorluqla, korrupsiyayla məşğul olan dövlət məmurlarına qalib gəlməsək, onlar bizi yeyəcəklər. Belə bir intervyu vermişdi və onlar mübarizə apardı. Tutdular və onlarda güllələmədi, güllələyirlər. Hətta son dövrlərdə belə bir hadisə olub onlarda bir neçəsini stadionda güllələyirlər ki, tamaşaçılar da gəlib baxa bilər. Yəni ki, bax, bu dövlətin iqtisadi onurğasına, iqtisadiyyatına ziyan vuran, bu dövlətin pulunu talayan, oğurlayan şəxslərin aqibəti budur. Ona görə onlar yüksək səviyyədə inkişaf elədi. Bizdə isə əff olunur, buraxılırlar onlar. Maraqlıdır. Bir polis rəisi kimi yəqin ki, bir məlumatınız var. Həmin o məmurlar hansı ki, bir iki il həbs həyatı yaşayıb çıxırlar. Onlar həbs zamanı necə yaşayırlar? Yəni, bu barədə nə deyə bilərsiniz? Maraqlı sualdır. Bilirsiniz, həmin məmurların həbs həyatı, qeyri tutsaqların həbs həyatı ilə bu həqiqətdir. Bunu etiraf eləmək lazımdır. Həmin o korrupsiyayla rüşvətlə tutulan o vəzifəli dövlət məmurları ki var idi, onların həbs həyatından qeyri dustaqların həbs həyatı fərqli olur. Yəni, bunlar o qədər də pis həyat tərzi keçirmirlər İslamə düşərgələrində. İndi sual oluna bilər, niyə, nəyə görə? Dustaq var, məsələn, ailəsinin o qədər də maddi imkanı, iqtisadi imkanı yoxdur ki, tez-tez onun yanına yemək aparsın, görüşə getsin və s. və a. Məsələn, bunlar, yenə deyirəm, arxalarında 100 milyon dollarlarla pul qoyub gəliblər. Bunların mütəmadi olaraq arxalarından gəlir olur, görüş alanları olur, mütəmadi olaraq bunların yeməyinə, həyat tərzinə yəni kömək eləyən insanlar olur. Yaxınları, doğmaları, yəni maddiyyat cəhətdən onlar yüksək səviyyədədirlər. Yəni onun nöqtəyi nəzərdən bunların o İslah Əmək düşərgəsində keçikdə həyat tərzi digər tutaqların həyat tərzindən fərqlənir. Yəni o qədər də əziyyət çəkmirlər. Bir kil yatır, çıxır, sonra yenə deyirəm ki, 100 milyonlarla dollar vurub altına. Bir hissəsi buradadır, bir hissəsi xaricdədir. Yüksək həyat tərzini yenə keçirdir. Yəni bu nəyə pis təsir eləyir? O yerdə qalan, mən sualın əvvəlində dedim, o yerdə qalan bəzi məmurlar ki var idi, onlar da bunların tayı idi, onlar da korrupsiya rüşvətlə məşğullar tutulandan sonra onlar biraz öz qınlarına, öz yuvalarına çəkildilər. Məsələn, ilan öz yuvasına çəkildi. İndi onlar, biraz da dişlərini qızıyıb təzdən başlayıblar bu rüşvətlə. Yəni, belə əfdə ədalətliyinin gözlənilməməsi ki, yerdə qalan məmurlara da bir stimul verir ki, davam eləsinlər bu rüşvətlərlə. Bəli, onlar qorxmuşlar, çəkilmişlər daxilə. İndi bunlar ki, bir-iki ildən sonra çıxırlar, əff olunurlar. Onlar yenə deyə bilər dişlərini qızıyıb təzədən özü əvvəlki, yəni dırnaq arası pis mənada öz fəaliyyətlərini davam elətdirirlər. Yəni yenə deyirəm, Azərbaycan balaca ölkədir. Kim nə ilə məşğuldur, kim nə ilə kimin cibindədir. Yəni Bakıda, Askıranda, Astrada qazaq deşilir. Yəni hamımız eşidirik, görürük, duyuruq ki, yəni o məmurlar ki var, onlar tutulmamışdır, qıraqdaydılar. Onlar yavaş-yavaş öz köhnə fəaliyyətlərinə, yəni pis mənada fəaliyyətlərini davam elətdirirlər. Yəni bunlar onlar üçün nə fərdin bir profilaktik cəza tədbiri olmadı da. Yəni bu da fikirləşir ki, əşə tutularam, 100 milyonum var da, bir il iki il yatıb çıxacaq bir də. Əgər əfdə qeyd etdiyiniz kimi ədalətlik gözlənilmirsə, bu gedişlə ölkədə korrupsiya və rüşvətin tamamilə kökünün kəsilməsi mümkün ola bilərmi bu halda? Bilirsiniz, bir narkotikdir, bir narkotikə qarşı mübarizədir. Bir də korrupsiya rüşvətə qarşı mübarizənin danışsaq ki, tamam-kəmar kök kəsiləcək, bu real söhbət deyil. Yəni, bu dünyanın hər yerində belədir. İndi mən Çin'i misal çəkdim, Çində demək olar ki, kökünü kəsiblər. Çünki orada ağır cəza güllələmə cəzasıdır. Yenə deyirəm, axırıncı güllələməni də stadionlarda eləyirlər. Yer gəlmişkən bizdə də güllələmə cəzasına doğru hesab edirsiniz, mehtiyyəs var mı? Valla qabaqlar mən də etiraz edirdim ki, olmasın deyirdim, Avropa Şurası öz yazılmışıq. İndi son vaxtlar ki, bu ağır cinayət tərkəmələri görürük və başa düşürük ki, mən bir dəfə mətbuatda da çıxış eləyim ki, elə qayıdılsa, güllələmə cəzasına qayıdılsa daha yaxşı olur. Amma keçmişdə var idi. Sovetlər Birliyi dönəmində. Yəni ki, rüşvətdir. O vaxt korrupsiya sözü yox idi. Korrupsiya kommunist ideologiyasına uyğun gələn söz deyildi. Rüşvət yazırdılar.
rüşvət alma, rüşvət orada vasitəsini getmə, rüşvət vermə. Rüşvət almada dövlət əmlakını xüsusilə külli miqdarda mənimsəmə, israf eləmə, uğurlamaqda bu kimi maddələrdə güllələmə cəzası var idi. Yəni ki, Sovetlər Birliyi dönəmində indi bizimki o dövlət məmurları tutulmuşdu. Onların əməlində maddə başqa cür adlanır, amma güllələmə cəzası var idi. İndiki halda bu rüşvətxorların güllələnməsini doğru hesab edirsinizmi? Bir keçmiş polis rəisi kimi Mahmud müəllim. Mən yenə deyirəm ki, əvvəlki çıxışlarım olub təzə güllələmə cəzası ləğv olunanda haradasa mən də deyirdim ki, düz elədik, Avropa Şurasını yazıldıq, güllələməni götürək. Sonradan ki, görürsən ki, yaxşı mənada yox, biraz bəzi adamlarda dünya görüşümü pisdir, intellektimi pisdir, tamahımı güclüdür, cinayətə meyllidirmi, istər dövlət məmuru olsun, istər digər vətəndaş olsun. Bunların bu əməllərinə baxanda hesab edirəm ki, qayıdılsa daha yaxşı olur. Mahmud müəllim, bir sualım da var. Yəqin diqqət edirsiniz, bu hüquq mühafizə orqanlarının mətbuat xidmətlərinin əməkdaşları adətən bu cinayət materiallarıyla bağlı məlumat verəndə qeyd edirlər ki, həbs olunanların bir qismi, hətta daha çoxunu qeyd edirlər ki, əvvəl cinayət törədənlərdir. Maraqlıdır, əvvəl cinayət törədən şəxslər yenidən təkrar niyə cinayət törətməyə meyilli olurlar? Bu çox maraqlı sualdır. Bilirsiniz, əvvələ istər hüquq mühafizə orqanlarının mətbuat xidmətini, istər kütləvi informasiya vasitələrinin cinayət tərkiblərini, cinayət törədərək tutulan şəxslərin elan edəndə, verəndə ki, bunlar əvvəllər məhkum olunmuşlardır. Bu qədər istər ölkəyə, istərsə ictimaiyyətə başucalığı gətirən şey deyil. Yəni ki, bunu deməsələr daha yaxşı olar. Amma bunlar çox təəssüflər olsun ki, bunları elə formada deyirlər ki, elə bir növ özlərini sığortalırlar ki, bax görürsünüz, əvvəllər məhkum olunmuşdu, yenə tutuldu. Yəni bu başucalığı gətirən şey deyil və onda ortaya sual çıxır ki, bu əvvəl məhkum olunan bədbəxt oldu, təzədən niyə tutulmalıdır, təzədən niyə həmən yerinə məhkumluq həyatına qayıtmaq istəyir, niyə oraya qayıtmağa bu sövq eləyir, o oraya meyillidir. Yəni ona görə bilirsiniz, bunu elan eləmək ki, tutulanlar əvvəllər məhkum olunanlardır. Bu başsızlığı gətirən fikir deyil. Bunu niyə belə pafoslan deyirlər? Mənə də pis təsir eləyir. Bu ölkədəki sosial iqtisadi vəziyyətin ağırlığından, ümumiyyətlə məhkumların yenidən həyata reabilitasiyasının düzgün aparılmamasından irəli gəlir yoxsa? Haradasa müəyyən mənada siz gəldiniz o məsələnin üstündən. Mən sizə bir misal çəkim. Sovetlər Birliyi dönəmində Sovet dövlət strukturu quruluşu başqa cür idi. Məsələn, Sovetlər Birliyi dönəmində rayon zəhmətkeş deputatlar sovetinin icraiyyə komitəsi vardı bütün rayonlarda. Rayon zəhmətkeş deputatlar sovetinin icraiyyə komitəsi. Faktiski hökumət oydu. El arasında İspalkom deyirdilər ona. Bəli. İspalkom. Dövlət quruluşuna görə, mən Sovetlər İttifaqının dövlət quruluşundan danışıram. Rayon polis şöbələri həmən strukturun bir şöbəsi idi. Yəni hardasa idarəçilik nöqteyi nəzərindən rayon polis şöbələri oryanın ora tabiçiliyi vardı. Hətta hesabat da verirdi ora. Məhkum olunub məhkumluq həyatından çıxan şəxslər bir vəzifə olaraq İspalkomlara, İspalkomlar tərəfindən də bir vəzifə olaraq rayon polis şöbəsinin xidmət işlərinə baxan rəis müavinlə və həmən sahələ müvəkkillərinə və sahələrə baxan cinayət axtarışı əməliyyat müvəkkillərinə bir vəzifə olaraq tapşırılırdı ki, onları çalışın işlə təmin edin və onları nəzarətə götürün. Onların gələcək həyat tərzini nəzarət edin və həyat tərzini yaxşılığa doğru inkişaf elətdirin. Ona görə də məhkumluq həyata çəkib çıxanların hamısını, demək polis şöbəsinin xidmət işləri üzrə rəis müavini, həmin sahəyə baxan sahə müvəkkili, həmin sahəyə baxan cinayət axtarışı əməliyyat müvəkkili və İspalkomlarda xüsusi komissiyalar onlar nəzarətə götürüldü. Çalışırdılar, yox təmin edirdilər onları işlə. Hətta mən sizə bir nətərdim gülməli fakt da danışırım ki, elə tutsaq həyata keçirdik, çıxan adam vardı ki, sahə müvəkkili ona 3-4 yerə aparırdı ki, ya burada sən işə düzəldək, naz eləyirdi ki, yox, mən bu işi bəyənmirəm. Yəni, bax, belə faktlar olurdu. Yəni, axırda onun özünün könlünü istədiyi iş tapırdılar və işlə təmin edirdilər. Bir, həm də ki, işə gedirmi, işdən gəlirmi və ona da nəzarət eləyirdilər. Əgər məhkum o kiminsə ərazisində, hansısa rayonda və yaxud da hansısa sahə müvəkkilinin ərazisində məhkumluq həyata çəkib çıxmış bir neçə və yaxud da 2-3 nəfər şəxs təzədən cinayət eləyəndə o həmən polis şöbəsinə, həmən rayon İspalkomuna başucalığı gətirmirdi. Onları inzibati qaydada cəzalandırırdılar ki, bəs siz hara baxırsınız ki, əvvəllər məhkum olunan təzədən cinayət eləyir. Yəni ki, bax, belə faktlar olurdu. İndi isə biraz yanaşma tamam başqa cürədir. İndi siz sualın
sual qoyanda sualda bir növbə sualınıza cavab da verdiniz ki, məhkumluq həyatı keçirdir, çıxır, islah məhk düşərgəsindən çıxır, gəlir, harada sosial-iqtisadi problemlər bunu sıxır. Bu sosioloji bəladır. Əvvəllər məhkum olunmuşum, təzdən cinayət eləyib, əvvəlki məhkumluq həyatına qayıtmaq bu sosioloji bəladır. Yəni o həyat tərzi bunu sıxır. Artıq bu çabalıya-çabalıya qalır. Özünə həyatda rehabilitasiya edir. Yerini tapa bilmir. Yerini tapa bilmir. O tərəfdən də iqtisadi, sosial durum bunu sıxır. Bu nə ilə məlidir? Bu cür cinayətə gedir. İstədi, istəmədi cinayətə gedir. Mən sizə bir fakt danışım. Mən uzun müddət Nizami rayonunun Vasuna kilometrdə yaşayıram. Burada da bir müddət polis rəisi işləmişəm. Ərazi polis bölməsinə. Məsələn, bir 3 ay, 4 ay bundan əvvəl burada Heydər Levanla bağ var. Bağda mən gəzirdim, gördüm bir iki cavan adam, orta yaşlı adam, nəsə şuluq, özlərini yaxşı aparım. Birini mən tanıdım. O məhkumluq həyatı keçirdi, bir hardasa bir 7-8 ay azadlığa çıxmış adam idi. Mən ona yaxınlaşdım ki, o da məni tanıdı. Bəs belə yaramaz, nəyə lazımdır belə elə? Gördüm, çox belə, nəhtərdim, belə çox təlaşlı, deyirəm, axı, niyə özünü istəyirəm? Sən təzə çıxıbsan, biraz ağıllı ol, belə. Birdən mənə qalxdı ki, Mahmud müəllim, keçmiş polis deyirsən, mənim çay içməyə pulum yoxdur. Mən çay içmək istəyirəm, kafedə oturub. Mən də çatdım, ona pul verdim. Geç çay. Dedi, bugün sən verdin, sabah kim verəcək? Mən özümə yer tapamıram. Ona görə də mən belə hərəkət edirəm ki, özü etiraf elədi. Mən doğma yurd, öz yurt yuvama qayıtmaq istəyirəm. Yəni, hətta məhkumluq öz üçün doğma yurt yuva isə bilir. Onun dediyi cümləni mən sizə deyirəm. Dedi, mən öz doğma yurt yuvama qayıtmaq istəyirəm. Bilirsiniz, mənə çox pis təsir elədi. Çox pis təsir elədi. O artıq ucu qabağına məqsəd qov ki, öyle qayıtmaq lazımdır. Orada mən haradasa, yəni ki, bir tikə çöləyim. Dustaq yoldaşlarını atılacaq. Yəni, bu məsələ bundadır. Bir də Sovetlər Birliyi, belə bir misal var da, həmişə jurnalistlər də onun deyir ki, bəs islah əmək düşərgələrində bunlar, nətər deyim, tərbiyə almır, bunlar nətər deyirləri bunlar. Yəni ki, hardasa təlim-tərbiyə metodu qurulmur ki, çıxandı eləməsinlər. Bilirsiniz, yenə Sovetlər Birliyi dönəminə mən qayıdıram. Yaxşıdır, mən Sovetlər Birliyi dövründə kommunist ideologiyasına qədər də sevməmişəm, həmişə tənqid eləmişəm. Təsir, yaxşını demək lazımdır, pis də demək lazımdır. Bəli, hər dövrün, hər quruluşun öz müsbət tərəfi var. Sovetlər Birliyi dövründə məhkumluq həyatı çəkən şəxslərdə hardasa gələcək həyat tərzinə təsir edən müsbət hallar vardı. Nə idi, məsələn, sorğuna bilər? Bütün islah əmək düşərgələrində hamısında iş yeri vardı. Mən tustaq tanıyırdım ki, öz rayonumuzda ona tustaq təmirdim ki, evinə islah əmək düşərgəsi bir yerdən kalondan pul göndərirdi. Evinə, evinin dolanmasında da gözləmirdi, evdən buna yemək gətsinlər. Bu evinə pul göndərirdi. Yəni bütün kalonlarda iş yeri var idi. Sexlər var idi. Amma indi əksər məhkumlar evdən tələbatını təmin edirlər. Məsələ ondadır. Evdən maddi təminat istəyirlər. Ona görə də o çox vaxt istəmir çıxmağını. Və yaxud da çıxıb bu cür çabalayır, təzdən bir də məhkumluq həyatına qayıdır. Məsələn, bir 6-cı kolon var idi, nə bilmirəm, o yenə 6-cı, orada yaxşı bir mebel kombinatı var idi. Azərbaycanda, Bakıda bütün nazirliklərə mebel onlar düzəldirdi, mebeli. Məsələn, orada işləyirdilər, yəni pul da göndərirdi. Yəni, belə bir həyat tərzi var, o da mütləq qaydada müsbət mənada təsir edirdi onun gələcək həyat tərzinə, tərbiyəsinə. İndi bilirsiniz, kolonlarda iş yox, güc yox, alə bir təri boğazından, canından kəsir, onun yanına gedir, gəlir, özü çıxır təzdən. Həyatda özünə yer tapa bilmir, məsələn, iş tapa bilmir, məsələn, sosial problemlər onu sıxır, iqtisadi problemlər onu sıxır. Sonda da yenə deyirəm ki, mən bu parkda məsəl üçün tustaq həyatından sıxmış 7-8 ay əvvəl tustağın var dediyini hələ də mənə təsir edir, mən öz doğma yurduma qayıtmaq istəyirəm. Yəni, fikirlərinizdən belə anlaşılır ki, Mahmud müəllim, həbsxanadan çölə çıxan məhkumun həyatı çöldə daha ağırdır, nəinki həbsxanada. Yəni, bəli, tustağın mənə dediyi söz, mən sizə misal çəkdim, tustağın mənə dediyi söz, mən öz doğma yurt yuvama qayıtmaq istəyirəm. Yenə deyirəm ki, mən dedi, çay içmək istəyirəm, çayxanada oturub adam kimi de, orada oturanlar ki, mənim pulum yoxdur. Məsələn, bilirsiniz, bu mənada gündür, bunu bir o demir ki, məsələn, başqaları da bunu deyir. İndi mən də ona kömək elədim, məsəl üçün, tanıyırdım mən onu, uzun müddət Nizamiranda yaşamış adamdır, 40 yaşında adamdır. Mən ona biraz danladım ki, bir dəfə məhkum olunubsan, təzə çıxıbsan, yaraşmaz belə. Dedi, mən neyiniyim, mən neynəməliyəm. Mən çay içmək istəyirəm, pulum yoxdur. Mən də verdim ona. Tost dedi ki, indi siz verdiniz. Bir suyu mən çörək yiyəndə kimdən pul alam?
Demek mən ne eləməliyəm? Bak bu söz. Mən uğurluğa getməliyəm. Baxın, maraqlıdır. Azərbaycanın yüksək sosial rifah halını daima televiziyada qeyd edirlər. Bu halda sual olunur. Həbsxanadan çıxan məhkumların sosial həyatı, işlə təminatı niyə qaydaya qoyulmur? Bunu buna ciddi nəzarət olunmalı deyil mi? Siz özünüz qeyd edirsiniz ki, Sovet dövründə necə təmin olunurdu məhkumlar? Bəli, bəli. Bax, çox düzgün sual qoydunuz. Yerində sual qoydunuz. Ona nəzarət eləyən mən Sovetlər Birliyi dövründə İspalkomların, rayon zəhmət keçdi deputatı Sovet İcraiyyə komitələrinin və polis şöbələrinin fəaliyyətini sizə danışdım yaxşı yönümdə. İndi hal-hazırda, yəni onların o kolon həyatından sonraki həyatlarına nəzarət eləyən bir qurum yoxdur. Yəni ona nəzarət eləyən, ondan ötürünə tərtib bir vəzifə olaraq kiməsə tapşırılsın ki, bax bu təzədən cinayət törətsə, sən də inzibati cəza alacaqsın. Yəni inzibati qayda nətər ki, Sovetlər Birliyi dövründə eləyirdilər. Mən sahə müvəkkili tanıyırdım ki, xidməti işinə tam yararsızdır cəzası var. Polisdə o ağır cəzadır. Ona vermişlər ki, sənin ərazində iki əvvəllər məhkum olunmuşsa təzədən cinayət törədib. İki nəfər. Yəni bunlara nəzarət edən bir qurum lazımdır. Yəni onların o həyat tərzinə nəzarət edən, onları işlə təmin edə bilən belə bir qurum lazımdır ki, onlar pis vəziyyətə düşməsin, təzədən oraya qayıtmasın. Bu yoxdur da belə. Yəni, çıxır, qalır ortalıqda. Neynəsin? Təzədən cinayətə sürüklənir. Yəsiz, aydın məsələdir bu. İnsan psixologiyasıdır da. Bu neynəməli? Əgər bu adam deyir ki, mən kafedə oturub adam kimi çay içmək istəyirəm, mənim çay verməyə pulum yoxdur. Bu neynəməli? Bu artıq oğurluğa gedir də. Mahmud müəllim, siz qeyd etdiniz ki, məhkumlara azad olunandan sonra nəzarət edən qurum yoxdur. Bəs hansısa idarələr, təşkilatlar həmin şəxsləri niyə işə götürmürlər? Birisən nəzarət edən, yəni onların gələcək reabilitasiya işləyən, işlə təmin edənə nəzarət edən qurum yoxdur. Yəni Sovetlər bir dövründəki o bayaq misal çəkdim. Bəli. O variantda fəaliyyət göstərən elə bir qurum yoxdur. İndi da arxadan da sual verirsiniz ki, bəs işə niyə götürmürlər? İndi bunlar da öz təşəbbüslərinlə hara yaxınlaşırlarsa da, o da bizim bəlamızdır. O da sosial bəladır. Hara yaxınlaşırlar, işə girməyə birinci soruşurlar. Qaba harada işləyibsən, haradan gəlibsən? Deyəndə ki, bəs mən məhkum idim, məhkumdan azad olunmuşam. Həmən dəqiqə, həmən saat rədd edirlər o adamı. Həmən dəqiqə. Yəni işlə təmir eləmirlər, iş vermirlər. Yox, işləsən belə hətta üzlərinə qarşı deyirlər. Bu da çox pis təsir edir onların psixologiyasına. Gələcək həyat tərzinə. Üzlərinə qarşı sən türmədən çıxıbsan, mən sənə nə iş verəcəm? Yəni üzlərinə qarşı belə bir təhqiramiz formada, belə bir kobud formada da bunu işlədirlər. İndi bu da bunun psixologiyasına təsir edir. Hardasa mənəviyyətinə təsir edir. Yəni bax belə şeylə götürmürlər işə. Bu cür insanları işlə təmin etməmək, daha doğrusu məhkumları üstündən xətt çəkmək doğrudurmu? Bunları gələcək cinayətə meylləndirmək deməkdir. Həmən bunu işə götürməyən dövlət məmuru tərəfindən, məmur tərəfindən elə bil ki, bunu gələcək cinayətə meylləndirmək deməkdir. Sövq eləməkdir. Birbaşa gələcək cinayətə sövq eləməkdir. Əgər kimisə gələcək cinayətə sövq eləyirsənsə də, mən hesab edirəm ki, o adam da cinayətkarlıqda iştirakçıdır. Çox sağ olun, Mahmud müəllim, təşəkkür edirəm. Sağ olun.